1038-ci ildə Mərkəzi Asiyadan Aralıq dənizi sahillərinə və Dərbənd keçidindən İran körfəzinə qədər əraziləri əhatə edən Böyük Səlcuq İmperatorluğu yarandı. Oğuz türklərinin qınıq boyundan çıxmış Sultan I. Toğrul tərəfindən əsası qoyulmuş bu dövlət, 11-ci əsrin ən qüdrətli imperatorluqlarından biri hesab olunur. Bu dövlətin möhkəmlənməsində və möhtəşəm bir imperatorluq halına gəlməsində Səlcuq sultanları Alparslan və 1. Məlikşah mühüm rol oynadılar. Paytaxtı müxtəlif vaxtlarda Nişapur, Rey və İsfahan şəhərləri olmuş bu dövlət, Oğuz türklərinin tarixində əsaslı dönüş nöqtəsi olaraq xatırlanır. Çünki onun yaradılması ilə İslam aləmində siyasi hakimiyyət Oğuzların əlinə keçir. Azərbaycan torpaqları da bir müddət Səlcuq İmperatorluğunun tərkibində olmuşdur. Bunun nəticəsi olaraq Azərbaycanda feodal özbaşınalığının, hərcmərcliyin və ara müharibələrinin qarşısı alınır. Azərbaycan torpaqlarını işğal etməyə cəhd göstərən Bizans, Erməni, Gürcü, Xristiyan blokunun planları da iflasa uğrayır. Səlcuq İmperatorluğu yarandıqdan sonra onun hədəfi türklər üçün daim təhlükə mənbəyi olan Bizans torpaqları olur. 1015-ci ildə Səlcuq sərkərdəsi Çağrı bəyin başçılıq etdiyi ordu kəşfiyyat yürüşünə çıxır. İran və Azərbaycan arasından keçən Səlcuqlar Van gölü hövzəsini ələ keçirirlər. Onlar eyni zamanda Naxçıvan və onun ətrafındakı Azərbaycan torpaqlarını da nəzarət altına alırlar. Bu ərazilərdə möhkəmlənməyə qüvvə kifayət etmədiyi üçün Səlcuqlar geri qayıdırlar. Səlcuq dövləti möhkəmləndikdən sonra İran, Cənubi Qafqaz, o cümlədən Azərbaycan torpaqlarını keçməklə Bizansa qarşı əməliyyatların davam etdirilməsi zərurəti yaranır. Səlcuq qoşunlarının Həmədan, İsfahan, Gilan istiqamətlərində Azərbaycana doğru yürüşü başlayır. Gilan istiqamətində hərəkət edən hissələr Xəzərin cənubundakı torpaqları tutaraq Arazı keçib Arına daxil olurlar. Burada Şəddadilərin qüvvələri ilə birləşən Səlcuqlar Bizans, Erməni və Gürcü feodallarının birləşmiş qüvvələrinə ağır zərbələr endirdilər. Azərbaycanın cənub əyalətləri isə Səlcuq sərkərdəsi Həsənin nəzarəti altına keçir. Bundan sonra hərbi əməliyyatlar Şərqi Anadoluya keçirilir. Səlcuq, Azərbaycan, Türk birləşmələri 1048-ci ildə Bizansın rəhbərliyi etdiyi Xristiyan blokunun qüvvələrini darmadağın edir. Bizans sülh müqaviləsi bağlamağa məcbur olur. Min 54-cü ildə Sultan I. Toğrulun hərbi qüvvələri Təbrizə yaxınlaşır. Rəvvadi hökmdarı Vəhsudan Səlcuq sultanına tabi olduğunu bildirir. Azərbaycan feodalları Səlcuq türkləri ilə yaxınlaşmağı daha üstün tuturlar. Səlcuqların Gəncə yürüşündə Şəddadi hökmdarı Əbüləsvar Şavur da Vəhsudan kimi tabiçiliyi qəbul edir. Səlcuq sultanı ilə Şəddadi hökmdarı arasında bağlanan müqaviləyə əsasən, Bizansın başçılıq etdiyi Xristiyan blokuna qarşı əlbir hərəkət etmək razılaşdırılır. 1066-cı ildə Səlcuqlar Şirvana yürüş edirlər. Qısa müddətli müqavimətdən sonra Şirvanşah 1. Fəribürs Səlcuqlara tabi olur. Şirvan hökmdarları Şirvanşah titulu daşımaqdan məhrum edilirlər. Şirvanşahların Səlcuqlardan asıllığı qəbul etməsi ilə Azərbaycan torpaqlarının Böyük Səlcuq İmperatorluğunun tərkibinə qatılması başa çatır. Bizans imperiyası ön Asiyada, Şərqi Anadoluda və Cənubi Qafqazda getdikcə möhkəmlənən və dövrünün qüdrətli dövlətinə çevrilən Böyük Səlcuq İmperatorluğuna zərbə vurmaq qərarına gəlir. 1071-ci il avqustun 26-sında Malazgird adlı yerdə Bizans və Səlcuq qüvvələri arasında döyüş baş verir. Üç istiqamətdə hücum edən türklər axşama yaxın Bizans ordusunu geri oturdur. Daha sonra sağ və sol cinahdakı qüvvələr hücuma keçərək düşməni hər tərəfdən mühasirəyə alıb darmadağın edirlər. İmperator Roman Diogen əsir düşür. Malazgird zəfəri dünya tarixində yeni bir dönüşün başlanğıcı olur. Bu döyüşdəki məğlubiyyətdən sonra yurdumuzun qərb torpaqlarını işğal etməyə çalışan Bizans və onun havadarlıq etdiyi Erməni və Gürcü feodallarının mövqeyi sarsılır. Anadolu həmişəlik türk torpağına çevrilir. Səlcuqlar Bizansın əsas dayağı olan Kiçik Asiyanı fəth etməklə bu dövlətin zəifləməsində və gələcəkdə dağılmasında böyük rol oynayırlar. Səlcuqların Azərbaycana gəlişi ilə Oğuz türk tayfaları Cənubi Qafqazda və Ön Asiyada başlıca etnik və siyasi qüvvəyə çevrilir. Bununla da Azərbaycan xalqının təşəkkül prosesi başa çatır. 1118-1157-ci illərdə hakimiyyətdə olmuş sonuncu Səlcuq sultanı Səncərin dövründə imperatorluq zəifləyərək dağılır. Bu nəhəng imperatorluğun dağılması mərhələsində Azərbaycanda Şirvanşahlar dövləti müstəqilləşir. Qüdrətli bir Azərbaycan dövləti olan Eldəgizlər dövləti yaranır. Böyük Səlcuq İmperatorluğunun yaranması ilə bütün yaxın və orta şərqdə, o cümlədən Azərbaycanda torpaq mülkiyyəti sistemində köklü dəyişikliklər baş verir. Səlcuq sultanları mərkəzi hakimiyyətə hərbi siyasi dayaq yaratmaq məqsədi ilə imperatorluq ərazisinə daxil olan bütün torpaqları hərbi xidmət müqabilində iqta şəklində Səlcuq əmirləri arasında bölüşdürürlər. Arran, Şirvan və Dərbənd kimi böyük tarixi vilayətlər də sultana yaxın olan əmirlərə iqta verilir. İqtadarlar əvvəllər onlara verilmiş torpaqlardan vergi almaqla kifayətlənir, daxili idarəçiliyə və kəndlilərin həyatı ilə əlaqədar məsələlərə qarışmırdılar. Zaman keçdikcə iqta irsən ötürülür, iqta
sahibləri hakimlərə, onların idarə etdiyi ərazilər isə mərkəzi hakimiyyətdən asılı olmayan dövlətlərə çevrilir. Səlcuqlar dövründə yaranmış torpaq mülkiyyəti formalarından biri də uc torpaqlarıdır. Uc torpaqları imperatorluğun ucqar sərhədlərini qoruyan Səlcuq sərkərdələrinə paylanmış torpaqlara deyilirdi. Səlcuq imperatorluğu dövründə ənənəvi vergilərə əlavələr olunur. İndi Səlcuq döyüşçülərinə şərab və silah tədarük etmək üçün şərab bahası və silah bahası, onların atlarını nallamaq üçün nal bahası adlanan vergilər tətbiq olunur. Şəhər sənətkarlarından, onların hazırladığı sənət məmulatlarından pay alınmağa başlanır. Kəndlilərdən torpağa görə başlıca vergi olan üşr alınır, müharibə vaxtı isə əlavə vergilər tətbiq olunur.